Sevinç xanım, əvvəla Əfqanıstanla müqayisə çox yerindədir. Həqiqətən də o savaşçı, o nəhəng, super dövlət olan Sovetlər Birliyini faktiki tükəndirdi və onun süqutunu yetişdirdi. 10 il çəkmişdi o savaş və o savaşda Sovetlər İttifaqı 10 ilin ərzində təqribən 15 min nəfər hərbçi itirmişdi. Günə haradasa ortalama 13 nəfər Sovet İttifaqı o zaman itki vermişdi. Hansı ki o günə 13 nəfərdən verilmiş itki Sovet İttifaqını çöktürdü. Ukraynada isə haradasa gündəlik 300-500 nəfərlik azı, mən Ukrayna rəhbərliyinin verdiyi rəqəmlərə əsasında demirəm, müstəqil və daha tənqidi, daha xəsis bu məsələlərə yanaşan, yalnız dəqiqləşdirilmiş itkiləri sayan ekspertlərin rəqəmlərinə mən istinad edirəm. Hətta ən aşağı qiymətlərlə, rəqəmlərlə, deməli 300-500 nəfər gündəlik ölü olaraq Rusiya hərbçi itirir. 13 nəfər, 300-500 nəfər. Görün, nə dəhşətli bir şeydir. Və cəmisi başa çatmamış 4 həftənin ərzində, bəli, çox yaxınlaşıb, artıq bütövlükdə 10 illik savaşdakı SSR-nin itkisinə. Çox nəhəng itkidir. Və dediyim kimi, bir daha altını cızıram, belə davam etsə, Rusiya ordusu çox ciddi şəkildə döyüş qabiliyyətini itirəcək. Yeri gəlmişkən bir məsələyə də aydınlıq gətirim. Bir çox bizim həmvətənlərimiz haqlı olaraq düşünə bilərlər ki, axı 145 milyon Rusiyanın əhalisi var, səfərbərlik həyata keçirdə bilər, milyon daha artıq ordu toplaya bilər. Ümumi səfərbərlik edib Rusiya belə bir səfərbərliklə daha böyük ordu toplaya bilər. Amma o ordu yaxın aylarda hazır ola bilməz. Hərbdən azacıq təsəvvürü olan adamlar bilirlər ki, səfərbərliklə toplanmış insanlar azı-azı 6 aylıq heç olmasa hərbi təlim keçməsələr, onlar sadəcə olaraq belə deyə, asan hədəf olacaqlar Ukrayna ordusu üçün. Ona görə də biz mövcud ordudan danışırıq və mövcud ordu tükənmək üzrədir. Həm də illər ərzində hazırlanmış zabit kadrları, biz generallardan danışırıq, onların 8 nəfər işdən çıxarılıb, Ukraynalılar iddia edirlər ki, 6-sı artıq öldürülüb. Olsun 4-5 nəfər tutaq ki, öldürülüb. Rəqəm adları da var. Kimlərdən gedir söhbət? Nə qədər yüksək rütbəli 10 illər ərzində yetişdirilən zabitlər öldürülüb. Desantçılar, xüsusi təyinatlılar, o cümlədən baş qərargahın xüsusi təyinatlıları. Yəni, Rusiyanın elit hərbi hissələrinin şəxsi heyəti sıradan çıxarılır. Çox ağırdır nəticələr. Həddindən artıqdır ağırdır nəticələr. Və bu vəziyyətdə Rus xalqını elə günə salıblar ki, öz ölüsünü ağlamağa da imkan vermirlər. Baxın, bax, nə qədər sinizmdir bu, nə qədər rejimin anti-insanlığının göstəricisidir ki, 10 minə qədər gənc övladı ölüb bu millətin. Nə onların cənazəsini Ukraynadan qəbul eləmir. Ukrayna bütün dünyaya car çəkir ki, mən özüm savaş vəziyyətində olan ölkəyəm, nə qədər mən saxlayayım soyuducularda bunların cənazələrini. Gəlin, yə durun. Qırmızı xaça müraciət edir, beynəlxalq birliyə müraciət edir. Rusiya öz əskərinin, hərbçisinin, zabitinin cənazəsinə sahib çıxmır. Onların normal qaydada, insani qaydada dəfn olunmasına imkan yaratmır və süni şəkildə çal oynasın kampaniyası yaradır. 100 minin üzərində insanı toplayıblar Lujniki'dəki stadiona. Konsert, orada təntənəli çıxışlar. Putinin çıxışı və toy bayram eləyirlər. Nəyin toy bayramını eləyirlər? Cəmisi 26 gündə 10 min nəfər gəncini itirmiş bir xalqa belə bir çal çağır. Yaraşar mı? Hansı xalq bunu eləyər? Çarəsi olsa heç kim eləməz. Amma Rusiyada kimi avtoritar rejim digər xalqları da bu vəziyyətə sala bilir. Bax, buradan çıxan mən bir neçə başqa məsələyə də toxunmaq istəyirəm. Biri ondan ibarətdir ki, bəli, həmin o Lujniki'dəki konsert miting Rusiya hakimiyyətinin mənəvi təməlini sarsıtmış oldu. Biz burada iqtisadi itkilərdən danışırıq, hərbi itkilərdən danışırıq. Amma düşünən rusların nəzərində o konsert miting mənəvi iflas idi. Bu qədər itki verən
həm də nəyin uğrunda bu içkilərin verildiyi məlum olmayan bir ölkədə insanları zorla, inzibati yolla, işini itirmək qorxusu ilə yığıb o stadionda çal oynasın kampaniyası aparırlar. Hansı ki, on minlərlə insanın gözü yaşlıdır. Yüz minlərin əslində o ağır yaralıların, itkin düşənlərin, sevdikləri, ailələri hamısı pərişandır. Və digərlər də bu acını hiss edirlər. Bugün deyilsə sabahları onların da qapısı döyüləcək. Ona görə də hesab eləyirəm ki, bu birinci qeyri-insani bir yanaşma idi. Hakimiyyətin mənəvi iflası idi. İkinci vurğulamaq istədiyim məsələ nədir? İkinci vurğulamaq istədiyim məsələ ondan ibarətdir ki, bu bir daha bizlərə göstərdi ki, siyasi rejim xalqları nə günə sala bilir? Baxın, tez-tez, əziz həmvətənlər, biz də öz aramızda, dostların çevrəsində, qohumlar, süfrə başında belə söhbətlər yəqin ki, olur. Mənim də qulağıma gəlib çatır. Bizim xalqımız niyə belədir? Niyə ona açıq yalan deyirlər, amma o da özünü inanmış kimi aparır? Nəyə görə onun var dövlətini belə talan eləyən, hüquqlarını əlindən alan, içindən ən layiqli adamları aparıb siyasi məhbus kimi çürüdən, bir hakimiyyətə özünü belə dəstəkləmiş kimi aparır, onun seçki saxtakarlığında rol alır, onun mitinglərində rol alır. Bizim aramızda da bu söhbətlər gedir və bir çoxlarımız buna görə xalqımız haqqında bədgüman olur. Mən bilirəm ki, sevərəkdən olsa da, amma bizim xalqımız niyə belədir? Niyə bu qədər bizim içimizdən yaltaq var? Niyə bizim içimizdən bu qədər saxtakar var? Seçici saxtakar var, üzə duranı var, işgəncə verəni var. Nəyə görə bu millətin içində bu qədər naqislikləri paylaşan insan var deyə insanlarımız vaxtaşırı üsyan edir. Mən heç bir halda həmin o naqislikləri eləyən insanlara haqq qazandırmıram. Onlar qınanılmalıdır, qınanılmaqda davam etməlidir. Amma özümüz üçün başa düşməliyik ki, bunun da səbəbkarı həmin insanların bu günə salınmasının səbəbkarı da rejimdir. Bax, Rusiyanın nümunəsi bizə bunu göstərir. Rus xalqına necə demək olar ki, sən cəsarətsizsən, Hitleri, Napoleonu məğlub eləmiş bir millətdir. Necə demək olar ki, sən mədəniyyətsizsən, ədəbiyyatın yoxdur, savadsızsan, maariflənməmsən. Dünya maarifçiliyinə, dünya ədəbiyyatına, dünya mədəniyyətinə, dünya elminə kimləri bəxş eləməyib bu xalq? Amma görün, gəlib deməli oturub bir avtoritar hakimiyyət, həm də oradakı avtoritarizmin yaşı çox azdır. Mən bu barədə yazı yazmışdım, orada bəzi demək sosial şəbəkə fəalları sual eləmişdi ki, nəyə görə mən Rusiyadakı avtoritarizmin yaşını 10-12 il yazmışam, axı Putin hakimiyyətə gəlib 20 ildir. Putinin ilk illəri hakimiyyətinin avtoritarizm deyildi klassik mənada. Hələ də Yeltsinin demokratiya dalğası davam eləyirdi. Məhz həmin o Balotnu hadisələrindən sonra, 2011-ci ildən sonra Rusiyada bizim başa düşdüyümüz klassik mənada repressiyalar, siyasi məhbuslar artdı, seçki saxtakarlığı genişləndi. 10-12 ildir Rusiyada bu avtoritarizm kök salır. Cəmisi 10-12 ildə o cür mədəniyyəti, elmi olan bir xalqı görür, nə günə salıblar? Öz faciəsinə çalıb oynayır. Görürsünüzmü, əziz həmvətənlər? Biz daha əvvəl də görmüşdük yaxı bunu biz. Hər birimiz xatırlayırıq. Xüsusilə Sovet dövründə yaşayanlar, o zaman nə qədər bizim indi orta yaşlı, yaşlı nəslin nümayəndələri, o GDR deyilən Almanya Demokratik Respublikasında, sosialist Almaniyasında, yəni Rusiyanın, SSR-nin əsarətində olan Almaniyada hərbi xidmətdə olanlarımız olub. Çox adam bilir axı ki, oranı da zorla güya sosializm etmişdilər. Cəmisi 40 ilin ərzində o insanları elə fərqləndirmişdilər ki, sonra Almaniya birləşəndən sonra 10 illər ərzində həmin almanları düzəldə bilmirdilər. Baxın, və o cümlədən biz Koreyanın misalında biz bunu bilirik. Baxın, eyni millətdir Şimali Koreya və Cənubi Koreya. Nə qədər fərqlənirlər. Şimali Koreyada dünyanın ən öz, belə deyək, müstəqilliyini itirmiş, tamamilə zombiləşmiş bir xalqını formalaşdırıblar. Cənubi Koreyada dünyanı hər il təəccübləndirməkdə davam edir. Öz iqtisadi uğurları ilə, demokratiyasını təkmilləşdirməklə, texnologiyasını təkmilləşdirməklə. Bax, budur rejimlərin xalqlara elədiyi. Bunu nəyə görə həm də biraz geniş danışdım və istəyirəm onu Azərbaycana da şamil eləyim. Çünki bir çox bizim həmvətənlərimiz hələ də elə bilir ki,
ölkədə rejimin necə olmağı ancaq siyasətçiləri maraqlandırmalıdır. O, mən siyasətə qarışmıram söhbəti ki var, o ASTB-nin tipik şəhər sakini adı altında bizə təqdim elədiyi bir obraz var. Mən siyasətə qarışmıram, bir çoxlar da fəxrlə bunu deyir. Oradan yaranır bu. Şuurlarının alt qatında bir çox insanlar bu gün də fikirləşirlər ki, ölkədə avtoritarizmdir, yoxsa demokratiyadır, bir adam idarə edir ölkəni, yoxsa 100 adam idarə edir, onun mənə nə dəxli var? Qoy onunla siyasətçilər məşğul olsun, ictimai fəallar məşğul olsun. Əziz həmvətənlər, görün, siyasətlə məşğul olmayan sadə insanların həyatını necə qaraldır avtoritarizm? Onların iqtisadiyyatını məhv eləyir, onların mənəviyyatını məhv eləyir, onları dünyada rüsva eləyir, onları perspektivlərindən məhrum eləyir avtoritarizm. Və Rusiyadakı avtoritarizm də məhz belə bir avtoritarizmdir. Və ona görə də onların o çal oynasın kampaniyası əlbəttə ki, tək Rusiya avtoritarizminin yox, bütövlükdə Azərbaycan da daxil olmaqla digər ölkələrin avtoritarizmini xatırladır mənə. Əlbəttə ki, kimi xatırladacaq? İlham Əliyevi. Bütün digər avtoritar rejimləri xatırladır. Əlbəttə ki, bunların hamısı. Onlar necə mahirliklə yalan danışa bilirlər? Necə Putin Rusiya xalqını aldadır? Güya ki, Rusları qorumaqdan ötürü bu savaşa başlayıblar. Güya ki, hansısa hətta bir müqəddəslik var onların bu savaşında, bu işğalçılıq savaşında. Eləcə də başqa avtoritar liderlərin hamısı xalqlarını o şəkildə aldadırlar. Biz unutmuşuqmu İlham Əliyevin xalqa dediyi yalanları? Hələ də fürsət tapan kimi xalq cəbhəsi hakimiyyətinin Gəncəni bombalamasından danışır. Yaxşı, bu 30 illik tarixdir. Həmin dövrün şahidlərinin yarıdan çoxsa hələ də yaşayırlar həyatda. Nə zaman bombalandı Gəncə? Hara düşmüşdü o bombalar? Niyə heç kim görmədi o bombaları İlham Əliyevdən başqa? Necə də hər fürsətdə, baxın 3 həftə idi heç bir siyasi bəyanat vermirdi. Ukrayna ilə bağlı da heç nə danışmırdı. Gənc idmançılarla görüşüb, 1-ci Qarabağ savaşında deyir bizim ordumuz yox idi. 12 min şəhid vermişik biz həmin savaşda. Allah bütün şəhidlərimizə rəhmət eləsin. 2-ci Qarabağ savaşında 3000-di bizim şəhidimiz. Onun 4 misli qədər, 4 dəfə artığı 1-ci Qarabağ savaşında şəhid olub. O adamların hamısı cəbhəçi deyil, hamısı Elçibəyin qohuma qrəbəsi deyil, hamısı Əli Kərbilinin, o zamanki milli hökumətin nümayəndələri, onların qohumları deyil, xalqdır, xalq. Necə ordu olmuyor? Bəs həmin o Ermənistanın Rusiya ilə birlikdə ordularının qabağını kim alırdı? Kim idi bəs o Qarabağın yarısını azad eləyən, Ağdərəni azad eləyən, Xan kəndinin bir neçə kilometrliyinə gedib çıxan kim idi bəs? Laçının, Şuşanın kəndlərini azad eləyən kim idi bəs? Necə yəni ordu yox idi? Yeni qurulurdu, bəli. Amma qurula-qurula döyüşürdü. Millət o cür fədakarlıq edirdi. Görürsünüzmü, necə rahatlıqla da deyə bilir bunları? Yaxud iqtisadiyyatla bağlı. Lətifə kimi bir şey. Deyir ki, neft fondu, neft gəlirləri xalqımızın arasında ədalətli şəkildə bölünür. Necə gülməyəsən bu bəyanata? Bütün düşünən insanlar, yazıb oxuyan insanlar bilir axı ki, neft fondu kimlərləri milyardar idi. Kimlər 130 manata qocalıq müamiliyyətinə möhtac olur. Pensiyadan da məhrum ediblər insanları. Artıq yaşı gəlib çatmış insanlara pensiyada vermirlər bir çoxuna. 200 min insanı pensiyadan məhrum ediblər. Uşaq pulu vermədən, amma sosial dövlətdən danışırlar. Sosial rifah dövlətiymiş Azərbaycanda. Neft gəlirləri xalqa paylanırmış. Baxın, mən uzada da bilərəm bu siyahını. Hər biriniz yadınıza salın. Avtoritar rejimlər xalqları bir heç sayır. Hesab edir ki, onlara istənilən yalanı demək olar. Onların borcudur. Həmin avtoritar liderlərin dediyi yalanlara inanmaq. Bax, ona görə əlbəttə ki, biz orada Putini həmin o miting konsertdə dinləyən zaman o işğalçılıq müharibəsinə az qala müqəddəs müharibə donu geyindirən zaman hər birimiz həm də öz ölkəmizdəki avtoritar rəhbərləri xatırlamalıyıq. Ağa qara, qaraya ağ deyən, yalanla millətlərin başını aldadan insanları xatırlamalıyıq. Və bilməliyik ki, bu sadəcə bir etik məsələlər deyil, kimlərinsə yalan danışmağı deyil, kimlərinsə xalqı aldatmağı deyil. Bu bizim insanların, xalqların puç olan taleyidir. Onların həmin o yalan və saxtakarlıq üzərində qurulmuş hakimiyyətləri bütöv xalqları, bütöv nəsilləri məhv edir. Ona görə də onların hamısı, bütün avtoritar rejimlər durdurulmalıdır.